Xəzər dənizi digər dənizlərlə müqayisədə sakit olsa da, onun Lənkəran sahillərində yerləşən Beluqa-Biç adlı çimərlikdə böyük bir fırtına, qasırğa var. Bu pul yığma fırtınası, özbaşınalıq qasırğasıdır. Ötən illərin çimərliyi bu ildən qonşuluqdakı Monabit çimərliyini də icarəyə götürərək, sanki burada Bizik Bağdadda kör xəlifə prinsipi ilə yazılmamış qanunlarla idarə olunur. İddialara görə hər gün çimərliyə gələn 600-700 nəfərin hər birindən əraziyə daxil olmaq üçün 2 manat giriş haqqı alınır. Lakin bu ödənişin müqabilində heç bir qəbz təqdim olunmadığı bildirilir. Ümumiyyətlə, çimərliyin idarə olunması ilə bağlı ciddi narazılıqlar var. Belə ki, heç kim əlində hazır qida, ərzaq və su ilə çimərliyə daxil ola bilmir. Vətəndaşlara bura gəlmişsinizsə, mütləq bizdən almalısınız deyildiyi, etiraz edənlərə isə elə qapıda təzyiq göstərilərək geri qaytarıldığı bildirilir. Çimərlikdə çalışan bəzi işçilərin kobud və özündən razı davranışları da narazılıq doğurur. Şikayət edən vətəndaşlara get əlindən gələni et kimi cavabların verildiyi iddia olunur. Bu münasibət istər-istəməz sual doğurur. Görəsən bu özbaşınalığın arxasında kimlər dayanır? Əgər belə bir himayə yoxdursa, necə olur ki, günün günorta çağı vətəndaşların hüquqları, sahibkarlıq fəaliyyəti ilə bağlı qanunvericiliyin tələbləri və müştərilərə davranışın elementar etik qaydaları bu qədər rahat şəkildə tapdanır? Əgər çimərlikdə həqiqətən də ödənişlər qəbirsiz həyata keçirilir və qanunvericiliyin tələb etdiyi hallarda müvafiq ödəniş sənədləri təqdim olunmursa, bu məsələ aidiyyəti qurumların diqqətindən yayınmamalıdır. Heç bir postterminal və digər qanuni ödəniş imkanlarının təqdim edilməməsi, qəbz verilməməsi və bunun nəticəsində vergidən yayınma ehtimalı ciddi araşdırma tələb edən məsələdir. Yəqin ki, Lənkəranda fəaliyyət göstərən 6 saylı ərazi vergilər baş idarəsi bu iddialara aydınlıq gətirə bilər. Çünki Xəzərin Lənkəran sahillərində dənizi nə qədər sakit olsa da, Beluqa-Bicdəki fırtınanın dalğası artıq sahildən kənara çıxmağa başlayıb. İndi əsas sual budur, bu fırtınaya kim son qoyacaq?